kütle var da, kütle var. Məsələn, kütleye bıraksan, elə birincidədir. Yəni bunu isteyen kütle çoxdur. O biz özümüz özümüzə deyirik, falan kəs brenddir. Həqiqətən bir musiqiçi kimi bilir ki, məsələn, Aygündür, Röyadır. Bunlar brenddir, bunlar əl dəyim. Toxunulmaz bir adamlar da, yəni bunlar sözün demiş sənətkarlar, yəni bunlar başqadır. Amma kütlə deyilən bir şey var da, məsələn, olan bilən, məsələn, adam var, papriyardır, 15 minə toya gedir, amma məsələn, Şəbinəm qədər sevilmir. Kütlə var, kütlə. Bir də bizəm bir dənə konsert versin, zal dolduracaq, toyxanaya girəcək, toyxanaya girəcək, yəni toyxananın 90% bundan şəkil çəkdirəcək, istəkdir də görürsən, müğənni var, heç bir dənə şəkil çəkdirək yox. Amma gördünüz, dilindən bir kəlmə çıxmadı ki, mən bugün ulduzam. O məktəb görür, bax, onu deməz o. Ulduzam kəlməsi dilindən çıxmır. Elə bundan da o oxuduqlarında yazacaqlar bu budur, amma belə öz-özünə...